Salam, təsadüf mövzusunda növbəti proqramımızı sizə təqdim edirik. İslam elmi kəşfləri inkar eləmir, əksinə bu mövzularda daha dərindən düşünməyi bizlərə təklif edir. Çox təəssüflər olsun ki, materialist düşüncəli alimlər qalaktikamızda, heyvanlar aləmində, bitkilər aləmində və hətta insanın daxili orqanlarında olan nizam və intizamı təsadüf adlandırır. Halbuki, həmən insan özünün istehsal etdiyi məhsullarda olan nizam və intizamı təsadüf adlandırmır. Şəkildə gördüyünüz bu avadanlıq dializ aparatıdır. Bildiyiniz kimi, dializ aparatı böyrək çatışmazlığı olan xəstələrdə böyrəyi əvəz edir və onun funksiyalarını yerinə yetirir. Lakin bu avadanlığın insan böyrəyindən böyük fərqləri vardır. İnsan böyrəyinin çəkisi cəmi 200-250 qrama bərabərdir. Bu avadanlığın isə çəkisi 86 kilograma bərabərdir. İnsan öz böyrəyi ilə sərbəst hərəkət edə bilir və hətta akrobatik hərəkətlər belə edə bilir. Lakin bu avadanlıq qoşulan xəstə yalnız uzanıqlı vəziyyətdə olmalıdır. Dünyanın bütün tibb mütəxəssisləri dializ aparatı ilə təbii insan böyrəyini müqayisə edərkən, qanın gündəlik durulma həcmi baxımından insan böyrəyinin daha mükəmməl quruluşa malik olmasını təsdiq edirlər. Necə ola bilir ki, mükəmməllik baxımından çox zəif olan bir avadanlığın mütləq və mütləq bir müəllifi vardır. Lakin ondan qat-qat mükəmməl olan böyrək təsadüfən yaranmışdır. Ağıl bu faktların qarşısında nə deyir?